Su nəqliyyatında polis idarəsinin əməkdaşları dəmir boruları ələ keçirmək istəyən paytaxt sakinləri Zahid Zeynalov və Mahmudalı Bayramovu saxlayıb. Araşdırma zamanı müəyyən edilib ki, onlar boruları satmaq məqsədi ilə kəsmək istəyiblər. Müvafiq mütəxəssislərin iştirakı ilə hadisə yerinə baxış keçirilərkən məlum olub ki, həmin kəmərlərin istismarı dayandırılsa da borularda müəyyən miqdarda qaz olub. Əgər hadisənin qarşısı vaxtında alınmasaydı, insan tələfatı ilə nəticələnən güclü partlayış ola bilərdi. Həyata keçirilən növbəti əməliyyat zamanı dənizin Türkan qəsəbəsi sahillərində paytaxt sakinləri Elman Nəsirov, Vüsal Əzizov və Mövla Dövlətova məxsus mühərriklə təchiz edilmiş qayıq saxlanılıb. Qayığa baxış zamanı dənizin dibi ilə çəkilən xüsusi əhəmiyyətli dövlət əmlakı hesab edilən 350 metr naqil aşkarlanıb. Araşdırma zamanı həmin şəxslərin balıq tutmaq adı ilə müvafiq dövlət orqanlarından icazə və kvota aldıqları, amma dənizə çıxandan sonra həmin naqilləri oğurladıqları müəyyən edilib. Su nəqliyyatında polis idarəsinin əməkdaşlarının dövlət sərhəd xidmətinin sahil mühafizəsi xidmətinin əməkdaşları ilə birgə keçirdikləri tədbir zamanı isə Neftçalar rayonu Kür çayında yerləşən adalardan birində narkotik tərkibli çətənək yolları aşkar edilib. Adaya baxış zamanı ümumi çəkisi 7 kg olan 41 ədəd yabanı halda bitən çətənək yolu məhv edilib.